Mən Ağdam rayon Çuluk kəss sakini Allahverdiyev Azar Məmməd oğlu. Burda müraciətim cənab prezidentimiz İlham Əliyevədir. Ondan ötəri ki, mən 2017-ci ildə Ağdam rayonu Çuluk kəndində görüş torpaq sahəsinin tanınması haqqında rayon mərkəbinə müraciət etmişəm. Mərkəbə məxfərmə qərar qəbul etsə də belə, bu günə qədər icra məmurları, bəzi məmurlar, yəni Maddə maraq əsasında qarşı tərəfi maraqlandırır. Mənim imkanım yoxdur deyə, mən də bir heç bir yerdə işləmirəm. Mən dövlətimə arxeyən olmuş, biz də yəni bir vətəndaşam. Dövlət Azərbaycan Respublikasının vətəndaşı kimi cənab prezidentə gəlirəm, müraciət edirəm ki, belə bir haqsızlıqlara nəzər yetirilsin. Bu seçki qabağı bizi dövlətimizdən çalışırlar ki, güyə narazısalar. Amma biz dövlətimizdən narazı qalan bir vətəndaş deyilik. Yəni mən ölkəbaççıma inanıram. Əyləndən bəli də bir də səsimizi prezidentimizə vermişik. Bu gün də yəni mən prezidentə inanıram, fəsmi də ona verəcəm. Yəni bu kimlərinsə marağını xidmət edə biləcək. Mən xahiş edirəm ölkəbaççımızdan ki bu aidiyyətli qurumlara ciddi təvsirif verilsin. Bizim çət cəmaatının döyüş torpaq sahəsi müəyyən edilsin və tanıdılsın. İstifadəmizə verilsin bu imkanı şəxslər də bəsdir, at oynatdıqları, belə də bizi na rahat elədikləri. Hə, Selaf prezident. Deməli Ağdam rayonunun məhkəməsinin qətnaməsi ali məhkəmədə təsdiq etmiş. E, amma belə də bələdiyyə, Çuxurlu kənd bələdiyyəsi, yəni Quzanlı qəsəbə bələdiyyəsinin sədri bu qətnaməni heçnə hesab edir. Eləcə də icra məmurları. Yəni maraq əsasında bax belə kağız üzərində qaldı. Bir ismin göstərirəm. Yəni bax belə dövlətin hürmətsiz yanaşırlar. Dövlət adı ilə çıxarılan məhkəmə qətnaməsini icra etmək istəmlər. Odur ki, sizdən xahiş edirəm, bizə dəstək ol, kömək verəsiniz ki, bu e, haqsızlıqlar aradan qaldırılsın. İbarətdir ki, e, Ağdam rayon məhkəməsinin qətnaməsi, Qozalı bələdiyyəsinin sədri və icra məmurları daha bəsdə, yəni belə də hürmətsiz yanaşdıqları və icra olunmalıdır. Bizə Kət cəmiətinin ölçü torpaq sahəsi təyin edilməlidir. 2019-cu nə il nədir? 1999-cu ildən bu günə qədər torpaq bizə təyin edilsə də biz istifadə edə bilmirik. Mən 2017-ci ildə məhkəməyə müraciət etmişəm. Bu günə qədər həmin qətnamə icra edilmir. Bələdiyyənin maddi marağına icra məmuru qarşı tərəfin maraqlarına xidmət edirlər. Xahiş edirəm köməkdarlıq edəsiniz bizə. Kət cəmiətinin ölçü torpaq sahəsi ümumi istifadəsinə qayt.